Uşaq yaşlarından anasını itirərək nənəsinin himayəsində böyüyüb. Ən böyük arzusu əsgər olmaq idi. Elə bu məqsədlə könüllü olaraq ordu sıralarına yazılıb və müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayıb. İlk dəfə hərbi forma geyinəndə isə onun sevincinə nənəsi şərik olub. Söhbət şəhid Nəcəf Hüseynovdan gedir. Elə uşaqlıqda məktəbə də gedəndən deyirdi ki, mən əsgəriyə gedəcəm. Mən qulluq eləyəcəm Azərbaycan xalqına. Yaxşı getdi, qulluq elədi, gəldi bura. Qayıtdı, gəldi, dedi, mən maxı gedirəm. Gedib, maxı gedib də dedi, torpağı azad eləyəcəm. Düşman ayağının tapdağının altında bizim torpaq durmamalıdır. Hərbi formayı gəlib görəndə dedi ki, nənə, gör mənə nə yaraşır. Dedim, ədə paltarına da qurban olum. Ədə bayrağına da qurban olum. Ədə torpağına da bu qoca nənənin canı qurban. Uşaqlıq arzusunu həyata keçirən Nəcəf, vətən müharibəsindən böyük şücaət göstərərək düşmənin ürəyinə qorxu hissi salıb. O, Murovdağ istiqamətində gedən döyüşlərdə iştirak edib. 2020-ci ilin sentyabrın 30-unda Kəlbəcər istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Müharibə düşmüşdü, nənə ilə zatla danışmışdı. Nənə ilə danışandan sonra da mən də evdə maşınla hardansa gəlmişdim. Mənə zəng elədilər ki, evdəsən. Dedim, bəli, İcra nömrəndə zəng eləmişdi mavini. Dedim, evdəyəm. Dedi, çölə çıx, işim var səndən. Dedim, çıxdım da, sözüdür. Dedi ki, Nəcəf şəhid olub. Şəhid, torpaq uğrunda şəhid olub. Torpağımız qazat oldu. Elə bilirim ki, da bizim hər dünyamız düzəlib, birlik bizdən. Torpağımız uğrunda, bayrağımız altında, dedi, prezidentimiz sağ olsun, Ali Baş komandamızın Allah köməyində dursun. Bizim baş ucalığımızdır. Biz onun sahəsində yaşayırıq. Getdizə şəhid oldu. Gəldi, Allah rəhmət eləsin, nə deyim ki, yaxşı qulluq elədi, hər şey. Torpağı da azad elədi, torpaq uğrunda da qəhrəmancılıqla şəhid oldu. Nəcəf şəhidlik zirvəsinə ucalaraq Azərbaycan xalqının qüruruna çevrildi. Şəhidlər ölməzdilər, ölməzi ağlamazlar. Onlar ölməz ruhla gedir üzü Allaha. Ana yurdu tutdular candan baha, yollar açdı qaranlıqdan sabaha.